Salam, hər vaxtınız xeyir olsun. Bugün hər kəsin hazırlaya biləcəyi çox dadlı salat resepti bölüşürəm. Salat üçün öncəliklə bişmiş toyuğun sinə ətini didirəm. Toyuq ətinin üzərinə 2 diş sarımsaq, duz, mayonez əlavə edib qarışdırıram. Videonun altına dəqiq ölçülərdə resept qeyd edəcəm. Digər tərəfdə 2 ədəd bişmiş yer kökünü rəndənin xırda gözündən keçirdirəm. 3 ədəd yumurtanı da rəndənin xırda gözündən keçirdirəm. 2 ədəd bişmiş çovunduru da rəndənin xırda gözündən keçirdirəm. Başlayıram salatı yığmağa. Yumru hazırlayacağım üçün yumru formanın içərisinə öncə toyuq ətini əlavə edib düzləşdirirəm. İkinci qat olaraqsa pendir əlavə edirəm. Mən 2 rəhli pendir götürdüm, ağ və sarı. Bunları da düzləşdirdikdən sonra üzərinə setka şəklində mayonez əlavə edirəm. Üçüncü qat yer kökünü əlavə edirəm. Yer kökünün üzərinə də mayonez əlavə etdikdən sonra dördüncü qat yumurtanı əlavə edirəm. Yumurtanın üzərindən də çovunduru əlavə edib çovunduru da düzləşdirirəm. Üzərinə də mayonez əlavə edirəm. Bəzəyi də çox sadədir. Nar və şüyüddən istifadə edirəm. Salat hazırdır. 1 saat salatı saxladıktan sonra servis edə bilərsiniz. Çox asan hazırlanan, çox da ləzzətli, dadlı bir salat alınır. Az ərzaqla belə gözəl salatı siz də hazırlaya bilərsiniz. Bəyəndinizsə hazırlayıb mütləq yoxlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun. Videonu izləyib rəy yazan hər kəsə çox təşəkkür edirəm.